Salam əziz Kinobaz izləyiciləri, bu günləri 16 oktyabr Nizami Kino Mərkəzində Orxan Mərdənin baş prodüser və rejissoru olduğu Qaragöz filminin təqdimatıdır. Bir saat sonra təqdimat başlayacaq. Öncədən mən istəyirəm ki, filmin rejissorundan bir neçə fikir alın filmi ilə bağlı. Orxan, zəhmət olmasa deyin, bu film nə haqqında bəhs edir? Açıq rejissorundan daha çox prodüserindən müsahibə olur, o daha mənim qulağıma yaxşı gəlir. Nədən bəhs edir? Xəsis bir kişinin həyatıdır, aktyordur. Azərbaycan bizim aktyorlarımızın ümumi vəziyyətindən belə ilhamlanmışıq biraz. Aktyordur, xəsisdir və xəsis bir adamın başına gələn sözün əsl mənasında dramatik bir əhvalatdır. Baxanda filmi başa düşəcəksən, niyə dramatik? Sonluğu yaxşı bitir, evlənirlər yoxsa necə? Yox, evlənmirlər. Evlənmirlər. Yaxşı ki, evlənmirlər. Bəs, amma sevirlər. Sevirlər. Nə səfərdə ən azından. Bəs bu film nə cür film olacaq? Yəni, ailəvi şəkildə bu filmi izləmək mümkün olacaq yoxsa necə? Nəinki ailəvi, hətta 6 yaşında uşaqlarımızı da gətirib o filmi göstərə bilər. Çünki mən 12 plus görmüşdüm, deməli 6 plusdur film. Yəni, 12 plusu yazan adamlar onu böyük filmi sayırlar, elə də verirlər. Bildiyimə görə Qaragöz filmi yazda daxil olmalıydı vizyona, amma payıza qaldı. Payıza qaldı, müəyyən texniki məsələlər var idi, onu daha mükəmməl eləmək istəyirdik. Və bir də, inşallah görəcəksən, filmin musiqilərindən ibarət bir konsert də olacaq. Filmi bəstəkarla işləmək qərarı verdik. Onu da prosesi biraz çəkdi, 1-2-3 ay. Üstəm Zeynallı yazıb filmi, musiqilərini. Ona görə bir balaca gecikdirdik və növbəti sezona saxladıq. Həm də fikirləşirdim ki, bəlkə bu sezon bu kinoteatrlar arasındakı məsələ bitər. Bütün kinoteatrlar da çıxarıq. Olmadı, qismət olmadı. İnşallah növbəti filmdə olar. Və son sualım bundan ibarət. Mən etməyəm, belə geçsə, amma daha növbəti filmlər olmayacaq. Yəni bu özləri çəkib, özləri öz dünyalarında yaşayacaqlar. De. İnşallah ki, belə olmaz. Və son sualım bundan ibarətdir ki, sənin fikrincə hazırda vizyonda olan və vizyona girəcək, payız qışda vizyona girəcək filmlərlə rəqabət apara biləcəkmi bu film? Ehtimal edirəm ki, yəni ən azından biz ona cəhd göstərmişik. Hekayəsi, dramaturgiyası, vizual və səs keyfiyyətinə görə nəinki bizimkilərlə dünyanın istənilən filmlə rəqabət apara bilər. Bu, ən azından çata bildiyimiz bir həddi. İndi sonrası tamaşaçı onu necə qəbul edəcək? Bu, mənim üçün də biraz alternativ janrdır. Çünki bizim öyrəşdiyimiz o qurşaq zarafatları olan, konkret gülüş üzərində hesablanmış filmlərdən bir başqa yanaşmadır. Yəni komediya, romantik komediya, bildiyimiz komediya və artı drama. Görək, tamaşaçılar bunu necə qəbul edəcək? Ümumiyyətlə, tamaşaçı bunu necə keçəcək? Mənim özümə də maraqlıdır. İnşallah ki, keçər, peşman olmarıq. İnşallah maraqlı film olar. Mən də izləməmişim. Sağ olun, Allah razı olsun. Evet, çox sağ olun. Və əziz dostlar, filmin baş prodüseri və bildiyim qədərilə ilk rejissor işi olan Orxan Mərdəndən müsahibə götürdük. Birazdan gördüyünüz bu zal Nizami Kinoteatrında tam dolu olacaq. Ona görə mən sıxlıqda müsahibə götürməyi xoşlamadığıma görə indi müsahibəni götürdüm. Sağ olsun, filmin baş prodüseri və rejissoru bizə qırmadı.